Buyurun, özünüzü təqdim edin, ünvanınız. Mən Mirzey Vamil, Bəhlul oğlu, İsmaili Qayvan, Tanıstan kənd sakiniyim. Buyurun, probleminiz. 18 ildir mən obyekt fəaliyyətçisiyəm. 4 ildir buranı açmışam, bir sahibkar kimi vergi ödəyicisiyəm. Yəni, bu məlum məsələdir, sorğu apararsınız bütün kənd cəmatından. Birinci ili müqavilə bağlamışam, 3200 dollar pul alıb məndən. Müqavilənin arxasında göstərilir. Pulu kim alıb sizdən? İlqar Qaribov. Vəzifəsi kim, nədir onun? Vəzifəsi Meşə İdarəsinin müdürüdür, İsmailovdan. Və dəfələrlə də, buyur, baxa bilərsiniz, 50 manat civarındadır, 3200 dollar pul alıb. Və 5 il mənə vəd verib ki, 5 il sənə dəymədən sən fəaliyyətini davam edəcəksən. İl tamam olan kimi təzədən məktub ünvanlayıb. Təzədən girmişəm qəbuluna 2014-cü ildə müqavilə imzalayıb. Mənim üçün 2500 dollar məndən pul alıb və müqaviləni dəyər qiyməti 80 manat ibarətdir. Və dəfələrlə mənə zəng edib ki, 80 manat rüsumu apar ödəyir. Və ödəmişəm, bunlar da mənim qarzlarımdır. Bir sahibkar kimi mən vergi ödəyicisi olmuşam. Dəfələrlə 10 nəfər, 11 nəfər, 15 nəfər nazir işçiləri öz dost tanışını yığıb gətirib burada yedizdirib, ikizdirib, yola salıb. Bir neçə ay bundan qabaq mənə təklif edib ki, bəs sən gəlib müqavilə bağlamalısan. Demişəm, mənim o boyda pulum yoxdur, gətirin mən müqavilə bağlatdırırım. Və deyib, gəl razılaşarım. Fevral ayının 11-də mənə məktub ünvanlayıb. Bu da mənim məktubum. Fevralın 13-ü getmişəm qəbuluna və söhbət eləmişəm, açmışam. Deyib sən 6000 manat civarında pul verməlisən, sənə 5 illik müqavilə verəcəm. Və verməsən, cənab başçı ilə cənab nazirə təqdim edəcəm ki, obyektivi söhdürsün. Dəfələrlə xahiş eləmişəm, deyib yox, mümkündür. Və səs yazıları var, fakt diskləri də var məndə. Əlacımı Allah kəsib, onu ikinci səfər girmişəm qəbuluna və diskləri səsin yazdırmışam. Bir də bu tərəfdə bir dənə torpaq yeri var, kənd cəmaatındır. Keçən il mənə vəd verib ki, bəz oranı klient tapsın, satsa 20.000 dollara, 2.000 dollar sənə verəcəm. Martın 4-ün 2-sində bir vətəndaş gəlib, obyekt yeri sorğu apararkən, demişəm, var obyekt yeri. Və göstərmişəm, İlqar Qərib ondan razılığa gəliblər 20.000 dollarla. Və mən olduğum yerdə 20.000 dollar, İlqar Qərib ona sahib pul verir. Güya mənə İlqar Qərib ona 2.000 dollar buradan pul verməlidir. Pulu alarsan, deyib ki, bunu nazirliyə, nazirə verəcəm, bir də orada Meşə Departamenti Şakir İsmailov var. Ona verəcəm, müqaviləni yazıb verəcəm. Və nəhayət bu günə qədər nə müqavilədir, nə puldur, həmən vətəndaşla mənim evimin sənədini girib götürür. Əlacımı Allah kəsib diskləri yazandan sonra mən baş prokurorluğa, Daxili İşlər Nazirliyə, korrupsiyaya baş prokurorluğun qəbulunda oldum və ekologiya təbii sərvətlər nazirinin qəbulunda olmuşam. Və məni orada nazir qəbul, imkan vermədilər nazir qəbul eləsin, mən medyanı çağırdım ora. Və Şakir qəbul elədi orada. Şakir bildirdi ki, İlqar Qəribov təşdi, dələbildir, dedim xeyr. İlqar Qəribov dəfələrlə öz ifadəsində sizin adınızı çəkib ki, mən İlqar Şakir İsmailov mənim arxamda durur və pulumu Şakir İsmailovu verirəm. Və dünənki gündə, aprelin 1-də saat 3-də mən cənab nazirin qəbulunda olmuşam. Və nazir vəd verib ki, mən bütün aidiyyəti orqanlara tapşıracaq, vətəndaş getsən narahat olma. Lazım olan təzbiri görəcəklər. Cənab İlham Əliyevə məktub ünvanlamışam diski ilə. Prezident birinci xanıma
məşğul olmalamışam arzı ilə diz ki bir yer qalır. Və xoş edirəm, bu dələduzluq yolunda bunun üçün ciddi təzbir görürsün. Və dağfalarla da gəlib burada mənə deyib ki, sən buradan sən mən çıxarsam 18 hektar meşə saxlayıram burada. Və mən meşəni sata bilərəm, kənd cəmatına mənim körə yerim buradan çıxa bilərəm. Bu dönəki dağıtıldık işlerine bu anlatıp bu kent cemaatini sürgün ürettirmektir burada. Her kent cemaati aya 100 milyona pul verir. Her ay gelir cip altında Lexus cipti, Pajero'du, Land Cruiser'di. Bütün kent cemaati şişet uşağı var burada ki 4 baş aylarının başçısıdır. Pulu yoktu kömür yapardı. Kömür yoktu odun yığır maşını yapardı. Kahiş edirik. Cənab İlham Əliyev də bunun üçün təzir görürsün. Bildirmişəm ki, cənab başçının qəbuluna girəcəm, başçı yerli adamdır, olmaz, belə başçı yol verilməz, deyəm, mən başçı hərləmirəm. Mən pul verib iş gördürürəm. Xahiş edirəm, bunun ciddi təzir görürsün. Bəli, mən ona görə Suvali prokurorluğuna, polis idarəsinə, icra başçısına şikayet edememişim ki onun iş yeri İsmail'de arasında olduğuna göre onun hayatı dairesi geniş olduğuna göre o büyük nüfuza malik olan bir adamdır. Onun pulu var. Pul basıp iş gördürüyor. Dağlarla da onu kalıp zettim aparıp gene mümkün değil buna. Hayır edeyim bunun için ciddi araştırma görürsün. Dağlarla ben Bakı şehrinde bir hafta Bakı'nın küçelerinde kalmışım. Evimde dərin olub, daxilən zəncirib, mənə hədə qorxu gəlib ki, sanki pis olacaq. Bütün bir rayon cəmaatım mənim minnətə salıb mənim üstümə. Dəqiqədə biri zəncirir, xahiş elətdirir, minnət elətdirir. Nə bilim, pul da təklif edir, mənə gəlinim, pul verəcəm, xahiş edirəm, özür istəyirəm, ərzəsini geri götürsün. Və mən razılıq vermirəm, verməyəcəm də. Xahiş edirəm, bunu yalnız mənim arxamda gələb, İlham Əliyev deyənir. Bizim prezidentimizdir. Ona göre biz onu arxalanmışız. Ve o da öz vatandaşlarından ötürü öz elinden gelen yersizden verir. İstediğini verir.